7-ci günün 3-cü sualına gəlin bir yerdə baxaq. Şərtdə deyilir ki, kvadratın mərkəzində elektrik sahəsinin intensivlik vektoru hansı istiqamətdə yönəlmişdir? Kvadratın mərkəzinə bax bura, tutaq ki, A nöqtəsi deyirəm. Biz bilirik ki, elektrik sahəsinin qüvvə xətləri müsbətdən başlayıb mənfidə qurtarır. Yəni, başqa söz desək, müsbətdən çıxır, mənfiyə daxil olur. Baxın indi, burada gördüyünüz kimi yük mənfidir. Dedim ki, müsbətdən çıxır, mənfiyə daxil olur. Yəni, mənfiyə doğru gedən oxu götürməlisiz artıq, mənfiyə daxil olan. Yəni, bu ikini götürürük burada. Burada da yük mənfidir. Yenə mənfiyə doğru oxu çəkmək lazımdır. Amma baxın, burada müsbət. Müsbətdən qeyd etdiyim kimi artıq çıxır. Əlinizi aparırsınız, müsbətdən çıxır. Gördüyünüz kimi A nöqtəsində bax, bu istiqamətdə yönəldi. Eyni ilə burada da yükün müsbətdir deyə əlinizi müsbətdən aparırsınız diaqonal boyunca. Baxın bu istiqamətdə. Əlbəttə ki, artıq mən burada yekun intensivlik tapmaq üçün paralleloqram qaydasından istifadə edəcəm. Baxın, gördüyünüz kimi paralleloqram qaydasından istifadə edəndə, bax, bu hissə paralleloqramın diaqonalı olacaq bizim yekun intensivliyimiz. Və bu oxa da gördüyünüz kimi, bax, silirəm, hələ yuxarıya doğru yönələn 3-dür. 3 rəqəmi uyğundur. Deməli, doğru cavab olacaq C variantı.